Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli xanımlar və cənablar, əziz dostlar, bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Bugün Gülüstan Sarayında, Azərbaycanda inşa ediləcək yeni külək elektrik stansiyasının təməli qoyulur. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu çox gözəl hadisədir. Bu stansiya Azərbaycanın enerji təhlükəsizliyinin təmin edilməsində öz töhfəsini verəcəkdir. Və bu stansiyanın yaradılması bir də onu göstərir ki, bərpa olunan enerji növlərinin istehsalına Azərbaycan dövləti çox böyük önəm verir. Təxminən bir il bundan əvvəl Azərbaycan Energetika Nazirliyi ilə Saudiya Ərəbistanının Aquapower şirkəti arasında icra müqaviləsi imzalanmışdır. Faktiki olaraq stansiyanın tikintisi ilə bağlı qərar verilmişdir və son bir il ərzində fəal iş aparılaraq bugün artıq biz bu gözəl günü birlikdə qeyd edirik. Bu stansiya Azərbaycanda bərpa olunan enerji sektorunda ən böyük elektrik stansiyası olacaqdır. Bunun istehsal gücü 240 megavattdır. Və təbii ki, həm dediyim kimi ölkəmizin enerji təhlükəsizliyinə töhfə verəcək, eyni zamanda çoxlu iş yerlərinin yaradılmasına səbəb olacaq və təbii qaza bizim qənaətimiz və planlarımızda olan təbii qaza qənaət məsələləri də öz həllini tapacaq. Və təbii ki, ətraf mühitə mənfi təsirin azaldılması istiqamətində bu stansiyanın çox böyük əhəmiyyəti olacaqdır. Mən şadam ki, bizim üçün bu böyük bərpa olunan enerji layihəsinin icraçısı və investoru qardaş Saudiya Ərəbistanının şirkətidir. Bildiyiniz kimi, Saudiya Ərəbistanı ilə Azərbaycan arasında çox sıx dostluq və qardaşlıq münasibətləri vardır. Biz müstəqillik dövründə bu əlaqələrin inkişaf etdirilməsində fəal çalışmışıq. Mən Saudiya Ərəbistanı krallığına öz səfərlərimi böyük məmnuniyyətlə xatırlayıram. Kral Həzrətləri, Vəliyəxt Həzrətləri ilə keçirdiyim görüşlər bir daha bizim aramızdakı dostluq və qardaşlığın təzahürüydü. Və bir çox sahələrdə biz uğurla əməkdaşlıq edirik. Təbii ki, bütün Azərbaycan xalqı Səudiyyə Ərəbistanının Azərbaycana işğal dövründə göstərdiyi siyasi dəstəkdən xəbərdardır. Saudiyyə Ərəbistanı o nadir ölkələrdəndir ki, erməni işğalına görə Ermənistanla ümumiyyətcə diplomatik əlaqələr qurmamışdır. Və bu, Azərbaycan xalqına, Azərbaycan dövlətinə göstərilmiş böyük mənəvi dəstək idi və qardaşlığın əlaməti idi. Və Azərbaycan xalqı bunu yüksək qiymətləndirir. Bizim siyasi əlaqələrimiz çox yüksək səviyyədədir. Eyni zamanda iqtisadiyyatın müxtəlif sahələrində fəal əməkdaşlıq edirik. Saudiyyə Ərəbistanından gələn turistlərin sayı ildən ilə pandemiyaya qədər artırdır. Ümid edirəm ki, pandemiya başa çatandan sonra biz yenə də Saudiyyə Ərəbistanın vətəndaşlarını, öz qardaşlarımızı Azərbaycanda görəcəyik. İqtisadi sahədə çox böyük perspektivlər var. Təbii ki, energetika sahəsində biz birlikdə OPEC Plus formatında fəal çalışırıq və deyə bilərəm ki, OPEC Plus formatı yaradıldıqdan bugünə qədər Saudiyyə Ərəbistanı və Azərbaycan əməkdaşlığı xüsusi rol oynamışdır.
ve diğer bu formatta iştirak eden ülkelerle beraber neft kıymetinin sabitleşmesine biz nail olabilmişiz. Bu stansiyanın investoru tanınmış ve bu sahada büyük tecrübesi olan Aqua Power şirketidir. Şirket hakkında danışmak çok olur. Tekçe onu qeyd etməliyim ki, bu enerji sahasında dünyanın en büyük şirketidir. Ve mene verilen malumata göre şirket tarafından inşa edilmiş stansiyaların enerji istehsalı gücü 42 bin megawattan çoxdur. Yani təsəvvür etmək o kadar da çetin değil. Ve şadam ki, bu şirket Azerbaycan'a da maraq gösterir. Elbette ki, burada bizim iki tərəfli dövlətlər arası əlaqələrimizin rolu çok büyüktür. Eyni zamanda Azerbaycan'da son illere aparılan islahatlar, o cümleden energetika sahasında güzel investisiya iqlimi, ülkemizin uğurlu inkişafı, ülkemizde mövcud olan sabitlik, əminamanlıq, təhlükəsizlik, bütün bu amillər təbii ki, hər bir investor üçün önəmli rol oynayır. Bir də ki, Azərbaycanda xarici investisiyaların qorunması da ən yüksək səviyyədədir və xarici investorlar yaxşı bilirlər ki, bizim sözümüz imzamız qədər qiymətlidir və dəyərlidir. Və bu möhtəşəm Gülüstan sarayında 1994-cü ildə imzalanmış əsri müqaviləsi artıq uzun illərdir ki, icra edilir və o müqavilədə bir söz, hətta bir virgül belə də dəyişdirilmir. Və bütün digər müqavilələrə, xarici böyük şirkətlərlə imzalanmış müqavilələrə bizim münasibətimiz buna bənzərdir və ona görə Azərbaycana 10 milyardlarla dollar həcmində xarici sərmayə qoyulub və bu sərmayə qoyuluşu davam edir. Xüsusilə dünyada hökm sürən maliyyə böhranı, eyni zamanda pandemiya ilə bağlı dünyada iqtisadi fəallığın təbii olaraq azalması bütün bu mənfi faktorlardır. Amma buna baxmayaraq, qardaş ölkənin şirkəti Azərbaycana böyük həcmdə investisiya qoyuluşuna qərar verib, bu qərarı qəbul edib və bugün biz Xızı rayonunda inşa ediləcək 240 megavat gücündə külək elektrik stansiyasının təməlini qoyuruq. Onu da bildirməliyəm ki, Azərbaycan uzun illər ərzində müstəqillik dövründə öz enerji təhlükəsizliyinin təmin edilməsi üçün fəal çalışıb. Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, həm xam neft, həm təbii qaz, neft məhsulları və elektrik enerjisini daxili tələbatı ödəmək üçün tam istehsal edir və eyni zamanda bu 4 məhsulu dünya bazarlarına ixrac edir. Və beləliklə, ölkəmizin enerji təhlükəsizliyi tam təmin edilib və ildən ilə artan təbii qazın ixracı və elektrik enerjisinin ixracı digər ölkələrin enerji təhlükəsizliyinə də müsbət təsir göstərir. Ancaq onu da bilməliyik ki, ölkə sürətli inkişaf edir. Keçən ilin yekunlarına görə bizim neft və qazla bağlı olmayan, yəni qeyri-neft sənayemiz təxminən 20% artıbdır. Ölkə əhalisi artır, tələbat artır. Ona görə təbii ki, biz yeni enerji növlərinin istehsalı ilə ciddi məşğul olmalıyıq və bərpa olunan enerji növlərinin istehsalı bizim gündəliyimizdə duran enerji sahəsində ən başlıca vəzifələrdən biridir. Və onu da bildirməliyəm ki, hal-hazırda işğaldan azad edilmiş ərazilərdə Cəbrayıl rayonunda böyük günəş elektrik stansiyasının tikintisi ilə bağlı danışıqlar, müzakirələr aparılır. Bu stansiyanın enerji istehsalı potensialı da 240 megavata bərabər olacaq. Və bütövlükdə deyə bilərəm ki, aparılmış dəqiq təhlil nəticəsində bəlli oldu ki, azad edilmiş ərazilərdə 10 min megavata yaxın bərpa olunan
külək və günəş elektrik enerjisinin istehsalı mümkündür. Və əlbəttə ki, biz çox istərdik ki, bizim dost ölkələrin investorları, şirkətlər bu imkanları da araşdırsınlar və bizimlə bərabər bu böyük layihələrə start versinlər. Onu da bildirməliyəm ki, Azərbaycan həm daxili tələbatı tam ödəyir, eyni zamanda bütün qonşu ölkələrə elektrik enerjisini ixrac edir və qonşu ölkələrlə bizi birləşdirən yüksək gərginli enerji xətləri bu imkanı bizə yaradır. Lazım olarsa yeni xətlər də çəkilər, çünki region ölkələrində və eyni zamanda Avropada elektrik enerjisinə tələbat artır. Bəzi ölkələr nüvə elektrik stansiyalarının bağlanması ilə bağlı qərar qəbul ediblər. Eyni zamanda kömürlə işləyən elektrik stansiyalarının bağlanması prosesini biz müşahidə edirik. Eyni zamanda dünyanın, demək olar ki, gündəliyinin ön sıralarında olan yaşıl gündəliyi də təsdiq edilib və biz öz növbəmizdə azad edilmiş əraziləri, 10 min kvadrat kilometr olan əraziləri yaşıl enerji zonası elan etmişik və artıq bir neçə su elektrik stansiyası inşa edilib, fəaliyyətdədir və günəş və külək elektrik stansiyalarının yaradılması ilə bağlı konkret planlarımız var. Bir sözlə, bu külək elektrik stansiyasının yaradılması bir çox mənalarda çox önəmli və əhəmiyyətli layihədir. Bu, gözəl göstəricidir. Digər potensial investorlar üçün də bir siqnaldır ki, onlar da vaxt itirmədən müəyyən addımlar atsınlar. Onu da bildirməliyəm ki, Azərbaycanın bərpa olunan enerji potensialına dünyanın böyük şirkətləri tərəfindən böyük maraq vardır və hal-hazırda Azərbaycan Energetika Nazirliyi bir neçə dünyanın aparıcı şirkəti ilə müvafiq danışıqlar aparır və bu, yenə də deyirəm, müxtəlif faktorların, müxtəlif amillərin vəhdətidir. Həm ölkəmizdə sabitlik, əminamanlıq, ölkəmizin inkişafı ilə bağlı dünyada çox müsbət fikirlər, yəni həqiqəti əks etdirən fikirlər, siyasətimizin proqnozlaşdırılması və eyni zamanda güclü sənaye potensialı, iqtisadi müstəqillik, enerji təhlükəsizliyinin təmin edilməsi və hazırlıqlı kadr potensialı. Yəni, bu əsas amillərdir ki, istənilən investor üçün bu amillər böyük əhmiyyət kəsb edir. Və mən tam əminəm ki, bu hal-hazırda ölkəmizdə inşa ediləcək ən böyük bərpa olunan enerji stansiyasının açılışından sonra və bəlkə də açılışına qədər biz digər investisiya layihələrini icra etməyə başlayacaq. O ki, qaldı bu stansiyanın açılışına. Ümid edirəm ki, çox vaxt keçmədən biz bu böyük enerji layihəsinin açılışını birlikdə qeyd edəcəyik. Bir daha sizi və bütün Azərbaycan xalqını bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, dediyim kimi, yaxın gələcəkdə bu stansiyanın açılışını birlikdə qeyd edək. Sağ olun. Sonra Səudiyyə Ərəbistanı Krallığının Energetika Naziri Şahzadə Əbdüləziz Bin Salman Əl Saud çıxış etdi. Yaşıl enerji ilə Azərbaycanda böyük bir gələcək başlanır. Sağlam mühit, dayanıqlı inkişaf onun əsas məramıdır. Odlar yurdu belə bir gələcəyi enerji sahəsində keçmiş və bugünkü nailiyyətlərindən güc alaraq qurur. Neft-qaz kimi təbii ehtiyatlara malik olaraq, biz bərpa olunan enerjiyə investisiya yatırmalıyıq. Bərpa olunan enerji üçün investorlar cəlb etməliyik. Bu, bizim məsuliyyətimizin nümayişi olacaq. Azərbaycan 27 min megavatlıq bərpa olunan enerji potensialından istifadə planları ilə yaşıl artım ölkəsinə və yaşıl enerji məkanlarına transformasiya yolunda inamla irəliləyir.
ümumi enerji istehsalı gücündə yaşıl enerjinin payını 2030-cu ildə 30% çatdırmaq strateji hədəfdir. Buna nail olmaqdan ötürü yaşıl sərmayə, enerji resurslarının diversifikasiyası və xalis sıfır emisiyaya əsaslanan yeni enerji kursu həyata keçirilir. Azərbaycanın bu sahədə mühüm tərəfdaşı Səudiyyə Ərəbistanı Krallığının Aqva Power şirkətidir. Xızı və Abşeronda inşa olunacaq 240 MW gücündə külək enerji layihəsi üzrə Aqva Power şirkəti ilə 2020-ci ilin yanvarında icra müqaviləsi imzalanıb. 2020-ci ilin dekabrında isə Səudiyyə Ərəbistanının energetika naziri Şəhzadə Əbdüləziz bin Salman Əl Saudun iştirakı ilə şirkətlə investisiya, enerjinin alqı-satqısı və ötürücü şəbəkəyə qoşulma müqavilələrinə imza atılıb. 2022-ci ilin 13 yanvar tarixində Azərbaycanda ən böyük və ilk xarici sərmayə əsaslı külək elektrik stansiyasının təməli qoyulur. İnvestisiya dəyəri 300 milyon Amerika Birləşmiş Ştatları dolları olan bu stansiya 18 aydan sonra hazır olacaq. Stansiya ildə 1 milyard kilovat saat elektrik enerjisi istehsal edəcək. Bu, ildə 220 milyon kubmetr təbii qaza qənaət, təxminən 300 min evin elektrik enerjisi ilə təchizatı və 400 min tondan artıq karbon emisiyasının qarşısının alınması deməkdir. Yeni iş yerlərinin açılması, yeni istehsal və xidmət sahələrinin formalaşması imkanlarıdır. Dünyanın ondan çox ölkəsinin enerji transformasiyasında aparıcı rol oynayan Aqva Power şirkəti ilə Azərbaycanın tərəfdaşlığının missiyası da qlobaldır. Daha yaxşı gələcək üçün daha təmiz enerji. 240 MW gücündə Xızı-Abşeron külək elektrik stansiyasının təməl qoyma mərasiminə başlayırıq.